Hörmətli qətəndaşlarım, leksiyalarımızı davamlaşdırırız. Əndəki mavzu. Shinzo Abe Yangçi ilə görüşdə. Çin-Yaponiya münasibətini yaxşılamaq üçün oldu. Mavzulu xəbər 5-ci ayının 31-ci günü Dovitor beti elan qılındı. Xəbər bundaq başlandı. Yaponiyanın vəziri Shinzo Abe 5-ci ayının 31-ci günü Çin-nin diplomatiya işləri məsul dövlət məhkəməsinin əzası Yangçi ilə söhbət etdi. İki dövlət münasibətini yaxşılaş doğrusudaki fikirlərini qoyub ötdü. Universal mətbuatla 5-ci ayının 31-ci günü xəbər qılıb mündaq görsətdi. Vəzir Shinzo Abe Çavşan məsələsi Cungu, Yaponiya işki dövlət üçün intayim mühim məsələ. Çavşanqı təsir görsətəliydiğən Cungu ilə qol tutuşub, xizmət qılıb, Çavşan məsələsini diplomatik yolla arqılıq tənç yolu ilə əl qilishimiz kerak. Yangçi təkidləb mündaq görsətdi. Çavşan yerim arını yadrosuzlaşdırışını işqa aşırımız. Hər qaysı dövlətlərinin quruluş xarakterlik rol oynab, tinç yol ilən həl qilishini işqa aşırışını ümit qilimiz. Yaponiya Cungu münasibət doğrusu düşünce abi bu yıl. Yaponiya Cungu normal münasibət ornatqallığının 45 yıllığı. Yaponiya Cungu dostluq şərtnamız tüzülgənlikdən 40 yıllığı xatırı günlərdə iki dövlət münasibətini tədricə yaxşılaşını ümit qilimiz. Vəzir Shinzo Abe yəni mündaq görsətdi. Yaponiya tərəf Cungunun yuqarı qatlam rəhbərləri ilə qoyuq münasibət qılıb, öz ara həmkarlıqda çoğunqurlaşdırıb, ixtilaflarını muvafiq bir tərəf qılıb, iki dövlətinin xalqara işlədi alaqılışış və masışını küçəy etişini ümit qılıdı. Tayvan məsələsi bu üç Yaponiya tərəf Cungu Yaponiya münasibətini normallaşdırış doğrusudaki birleşme bayanatta belgelengen prinsipka devamlı emel kılıp geldi. Bu meydanımız özgermeydi. Yalnızca çiğimde korset. Çünkü Japonya iki taraf ortak tırışçallık görüstüp, iki devlet münasibetindeki aktif amıllarını terakki kıldırıp, çünkü Japonya münasibetini yakşılaş ve terakki kıldırış vaziyetini kogdaymış. Tarixda doğru bir tərəf qılıb, Tayvan qatarlıq Çin-Yaponiya münasibətinin siyasi əsası bolğan zor, səzgür məsələlərdə iki dövlət münasibətinin muqamlığı intayim muyan. Yaponiya Çin-diyaloğluşunu saqlab qılıb, həmkarlışını çoğunqorlaşdırıb, mərifət almaşdırışını küçəytisək, iki dövlət münasibəti həqiqi alda yaxşılınış dövrəyə girdi.